Nikol Paşinyanın son illər bütün xarici səfərlərində, o cümlədən son dəfə Çexiyada ölkəmizi antidemokratiklikdə suçlaması, Qərbin demokratiya sammitlərində Ermənistana tribuna verilməsi ölkəmiz əleyhinə yeni planlardan xəbər verir. Halbu ki, Azərbaycanın hərbi təhdidi Ermənistan demokratiyası üçün təhlükədir. Retorikasını işə salanlar unutdur ki, işğalçı və separatizmə dəstək verən dövlət demokratik sayıla bilməz. Ötən il 12-14 sentyabr toquşması zamanı Paşinyan müharibədə məğlub olsaq da ədalətli siçka keçiririk bəyanatı ilə Avropa dövlətlərini Azərbaycanın açıq təziq göstərməyə çağırdı. Hal bu ki, 3 il uzanan sülh müqaviləsinin bu il də imzalanmaması, sərhədlərin açılmaması Paşinyanı Sarkisyana, Kaşaryanaya çevirəcək. Ermənistanı demokratiya mayaqı kimi tərif edənlərə Azərbaycan vətəndaşı olmaq istəyən şəxsə qaldırılan cinayət işini Xatırlatmaq istəyirik. Xan kəndində ermənlərlə birgə yaşayışdan danışan kimi, bizi hüquq və azadlıqları pozmaqda suçlayırlar. Human Rights Watch son 30 ildə Qarabağın demokratiya və azadlıq indeksini ölkəmizdən irəliyə qoyub. Əslində belə hesabatlar və demokratiya zirvələri işğalçılığın, separatizmin qorunmasına xidmət edir. Misrə, Liviyaya, Yaxın Şərqə inqilab ixrac edənlər yüz minlərlə insanları demokratiyaya görə qətle yetirdilər. İndi Gürcistanın həbsxanasında can savaşı verən Mikhail Saakashvili-ni ölüm ayağında tərk edənlər, onu diktatoriyaya qarşı simvol adlandıranlar Kaşinyanla ikinci Saakashvili düzəlddirlər. Wikileaks sənədləri göstərir ki, Lamaliyev 10 illərlə Amerika və Qərbli liderlər ölkəmizin təhlükəsizliyinə təminat vermədən, işğalə son qoymadan diktə altında hakimiyyət qurmağın xaosa səbəb olacağına inandırmağa çalışıb. Afganıstanda 20 il ərzində 800 milyard dollar xərcləyəndən sonra qurulan ordu və hökumətin cəmi 1 həftə ömrü oldu. Genim modifikasiya olunan meyvələr kimi demokratiya idxal olundanda süni, qanlı və davamsız olur. Silahlı və məxveri kiçriliklərlə hakimiyyətə gələnləri, demokratiya zirvəsində çağranlar, dünyanı siyasi qütbləri ayranlar, bir də on daıldılar ki, Rusiyada onlar kimi Ukraynada özünə təhlükə törətməyən hakimiyyət qurur. 100 minlərlə insanın ölümünə səbəb olan müharibəyə xərclədikləri 150 milyard dollarlıq hərbi yardımı dağılmamış Ukraynaya versaydılar, demokratik ixracına heç ehtiyac qalmazdı. Əlbəttə ölkəmizdə seçkilər, insan hüquqları və demokratik azadlıqlar sayəsində görüləsi işlərimiz hələ çoxdur, lakin 90-cı illərdə beynəlxalq hesabatlarda bizi ön yerə çıxaranlar torpaqlarımız işgala uğrayanda onlara dəstək verirdilər. Bizə eşqal və qeyri-sabitlik doğuran demokratiya əvəzinə azadlıq və torpaq bütövlüyü gətirən təhlükəsizlik gərəkdir. Əslində 44 günlü müharibə həm də Ali Başkomandan İlham Əliyevin ümumxalq səs verməsi idi və milli iradəni göstərən ən böyük seçim olduğunu hamı bilməlidir.